Salam uşaqlar. Bu dəfəki e, sizə test izahım, deməli, dinin birinci hissə test toplusundan, e, deməli, yasdı, əsab e, və həqiqət qurdlar mövzusundan 92-ci testin izahı olacaq. 92-ci testdə bizə deyir ki, soxulcanın hərəkəti zamanı iki tip əzəllərdən istifadə olunur. Cədvəldəki hansı variantda birinci, ikinci və üçüncü mərhəllərində müvafiq əzəllərin yığılması yığı və boşalması düzgün göstərilmişdir. Testi oxudun. Oxuyandan sonra mən diqqətimi nəyə yönəltdim? Yığılma kiçik y-nə boşalma kiçik b ilə işarə olunub. Deməli variantlarda bunu nəzərə alacam. Bundan başqa dururam 2-3 saniyə, yəni siz də belə edin. 2-3 saniyə baxırsınız şəkilə. Şəklinə baxanda görünür bir sizə burada nəyi göstərir? Sizə deyir ki, soxulcanın hərəkəti zamanı. Deməli soxulcanın hərəkətini göstərib. Bilirik ki, soxulcan həlqəvi qurtlar tipinə aiddir. Ümumiyyətlə yassı qurtlardan etibarən dərəzələ kisəsəmələ gəlmişdir və dəri əzələ kisəsi bədəni örtən dəri örtüyündən bir də onun altında yerləşən əzələ qruplarından təşkil olunmuşdur. Soxulcan həlqəvi qurtlar tipinə aiddir və həlqəvi qurtlar tipində dərəzələ kisəsi də iki tip əzələ vardır. Həlləqi və uzunna əzələlər. Soxulcanın da hərəkəti məhz həlləqi əzələlər əzələyənlə uzunna əzələlərin növbə ilə yığılmasından ibarətdir. Fikir verin, bax burada nə göstərib sizə? Oxla da işarə edib. Yəni soxulcan hal-hazırda bu vəziyyətdədir və keçib bu vəziyyətə. Görürsüz, bir az irəliyə doğru gedib, yəni hərəkət edib. Gəlin indi biz bu rom rəqəmi ilə işarə olunmuş hissələrə yuxarı və aşağı şəkil kimi baxaq. Yəni birinci ə, hissədə görürsüz, soxulcanın bədəni kiçik idi və uzandı. Biz də bilirik ki, soxulcanın bədəninin uzanması həlqəvi əzələlərin yığılması nəticəsində mümkün olur. Deməli, birinci e, hissədə biz də birinci hissədə burdan yazıram. Həlqəvi əzələlər yığılıb, deyir ki, yığılmanın yığına işarə elə. Həlqəvi əzələlər yığılanda uşaqlar e, uzunluq əzələlər boşalmış vəziyyətdə olur dedik ki, iki tip əzələ qrupu var. İkinci şəkildən mən nə görürəm? İkinci şəkildə görürəm ki, soxulcanın bədəni yoğunlaşıb. Fikir verin, birinciyə nisbətən ikincidə bədən yoğunlaşdı və sanki qısaldı. Deməli, biz də bilirik ki, bədəni yoğunlaşdıran və qısaldan uzunlu əzəllərdir. Uzunlu əzəllər yığılarkən həlqəvi əzələ boşalmış vəziyyətdə olur. 3-cü hissədə isə baxırıq. 3-cü hissədə mən nə görürəm? Yenə xoxlucanın bədəni burada enlidir 1-ci 3-cü hissənin 1-ci bəndində. Aşağıda isə görürük ki, xoxlucanın bədəninin e, deməli nazikləşib. Biz də bilirik ki, həlqəvi əzəllər yığılanda bədən nazikləşir. Yəni bədənin enindən yığılır sanki. Həlqəvi əzəllər yığılanda bədən nazikləşir. Həlqəvi əzələ yığılıbsa, deməli uzunluq əzələ boş, boşalmış vəziyyətdə olur. Görək bu hardadır? Deməli Birincidə yığılan həlqəvidir. Baxın, həlqəvi yığılıb, boşalan uzunladır. Bax birinci uzunla həlqəvi verir. Uzunla baxırıq, birincidə nə edib? Boşalıb, b, həlqəvi yığılıb, y. Sonra uzununa burda nə edib? Yığılıb. Ona görə yə qoyduq. Dropla ayırıb, həlqəvi isə boşalmış vəziyyətdədir. v. A variantı doğru variantımızdır elə. Uzunla yenə boşalıb. Burada görürük, həlqəvi yığılıb görürük. Şagidlər, mən həmişə belə deyirəm. Yəni ə, öz şagidlərimi bu formada deyirəm. Deyirəm uşaqlar, bir plastilin təsəvvür eləyin. Plastilindən bir uzun bir ə, qələm kimi, nə isə bir fiqur düzəltmisiniz. O plastilin ortasından sıxanda görürsüz, ortasından sıxanda onun nazikləşdirirsiniz və plastilin əlinizin altında uzanmış olur. Deməli, biz hə, xoçulcanın yadımızda belə saxlayırıq. Həllqəvi əzələləri onun yığılanda onun enindən deməli alır, yəni ensizləşir və uzanır. Uzunlu əzəllər də yığılanda, yəni uzun bədəni uzadan əzəllər yığılıbdır. Yığılıbsa təbii ki, bədən yoğunlaşacaq və qısalacaq. Bu formada uzanıb, qısalmaq, uzanıb qısalmaq nəticəsində xoçulcan irəliyə doğru hərəkət etmiş olur. Ümid edirəm ki, anlaşıqlı oldu.